Abbas özünü bu yerde Elgame çayına yedirdi. Deyilenlere göre Abbas Elgame'ye çatarken berk susuz olsa da ama su içmedi. Bu geceyi de amanname getirmiştiler evvel Fezabe'ye. Gördüler Şimrin sesi gelir. Şimrin ana tarafdan diller kohumluğu vardı evvel Fezabe'ye. Bazım oğlanları deyirdi onlara. Evvel Fez çağırır bir kardeşlerini özünü çağırır. Evvel Fez ağa elə bil eşitmiş Şimrin sesini. İmam sen dedi kardeş geç gör ne deyir. Geldi dedi sənə amanname getirmişəm. İbn Ziyad amanname verib geçsin sən amandasın. Baxdı dedi təbbət yada ki ya Şimr əlin qurusun Şimr. Lənəkə Allah və lənə ma cəitə bihi min əmanikə haza. Allah sənə də lənət eləsin. Sənə bu amanname yazana da lənət eləsin. Ətəmuruna ən nətruk əxanəl Hüseyin ibn Fatimə deyirsən qardaşımız Fatimə balası, Zəhra balası Hüseyini tərk eləyək deyirsən ki Hüseyini tərk eləyək lənət olunmuşların tərəfinə keçək lənətə gəlmişlər və lənətə gəlmişlərin oğullarının tərəfinə keçək dedi ey piri mücəvvir itiribsən özüvi mərifət yoxdur tutub pərdəy qəflət gözüvi deyilən müştəri bu sözlərə qurtar sözüvi üməvilər ola bilməz hədəfi aliyədə sənə də lənət amanname yazan valiyədə mənə amanname gətirmişsən cırdı atdı qayıtdı gəldi xeyməsinə birdən gördü Əliyəkbər dayanıb xeymə yanında başını salıb aşağı Həbəlfəs çıxdı dedi canım sənə fəda olsun niyə belə dayanmısan dedi əmi atam çağırır səni xeyməsinə gəldi başı aşağı salıb həyəcanlı halda gəldi Hüseynin xeyməsinə üzbəüz dayandılar ayla gün üzbəüz dayandılar Hüseyin baxdı dedi, heç kimi qardaş utandırmaq bizə adət deyil. Fikrin olsa getməyə Zeynəb də narahat deyil. Getmək istəyirsən get Amanname veriblər Getmək istəyirsən get Deyir əbəlfəs heç nə demədi Başın saldı aşağı Çıxdı Hüseynin xeyməsindən Bilirsiniz hara getdi Getdi Zeynəbin xeyməsinə Əbəlfəs də çətin məqamda Bacısı Zeynəbə pənah aparır Ay dərdi olanlar Ay hacəti olanlar Nə dərdi öz var bu gecə deyin xanım Zeynəbə Girdi Zeynəbin xeyməsinə Sərbəsər murəclərimdə Murtəzanın qanı var Bacı, qanı zil Eşqi zilə qətrə qətrə Qanımın cəryanı var Bacı Dərdiməndəm dərgəhuzda dərdimin dərmanı var Dur bir himayə eylə, ağam qovmasın məni Bacı Hüseyin nə danışır, ağam nə danışır Dur himayə eylə, ağam qovlamasın məni Zeynəb başın saldı aşağı, yəni Hüseyin deyən yerdə mən nə deyim Deyir onda gördülər əvvəlfəs çıxdı Zeynəbin xeyməsindən Qızlar diyanıb əl-ələ tutub baxırlar Baxdılar gördülər başından döyüş papağını çəkdi qoydu yerə
belindən qılıncın açdı qoydu yerə. Ayaq yalın baş açıq qızların arasından keçdi. Birdən söndüm Hüseynə baxdı, dedim Hüseyn elə bilmə başqa qapıya gedirəm. Gedirəm Nəcəfə atam Əlinin qapısına. Gedirəm atama deyəm ağam qoyuladı məni. Onda qızların ağlamaq səsi uzaldı. Rüqəyyə gəldi qabağa, qoyun əvimlə özüm danışım. Məndən keçməz, qoyun özüm danışım əvimlə. Gəldi dolandı Əvəlfəzlin başına. Əmi hara gedirsən? Getməyin olsa da fikir et mənə ondan sonra get. Bağla qollarımı ver düşmənə ondan sonra get. Dedi kızım hara gedirəm, haram var hara gedin. Belə danışma qeyrətim məni öldürür. Aşura günü demirəm nə oldu. Gəlib sağollaşmadı qızlarla. Qorxurdu Səkinə dözməyə, Rüqəyyə dözməyə. Onu o qədər çox istəyirdilər uşaqlar. Vidalaşmaqdan qaçırdı. Gəldi tez su qablarını götürdü. Dedi, balalar gedirəm su gətirməyə. Demirəm nə oldu. Demirəm nə oldu. Day mənim də taqətim yoxdur bu sözləri danışmağa. Sizin də yəqin taqətiniz yoxdur. İmam Zaman ağanı da narahat eləməyək. Amma uca yerdən yıxılan vaxt birini görsəz əgər, uca yerdən yıxılan vaxt birini görsəz əgər, qoyar əvvəldə bu məlum idi qolları yerə. Görmüsünüz bir adam uca yerdən yıxılanda neynir, qolun verir qabağa. Olmadı qolları yıxılan vaxtı da versin qabağa. Üzü üstə gəldi yerə. Bilmirəm nə oldu, yanıqlı dildə qardaş səslədi. Ya derəm bir yol 34 dildə qardaş səslədi. 34 dildə birinci dəfə Hüseynə qardaş dedi. Hüseyn dedi, Zeynəb bu kimin səsidir? Özü başa düşdü. Dedi qardaş, qardaşım Əvəlfəzlin səsidir. Onda əlim qoydu belinin üstünə, əl anin kəsərə zəhri. Əvəlfəz belimi sındırdı. Əvəlfəz şəhid olandan sonra düşmən cürət tapdı xeymələrə tərəf gələ. Ondan sonra cürət tapdı. Tabevo eski davolo sana bafas o yetti gözana sabatolo sana bafas dünyada nazar kerdi zahra sana bafas شایست سمن حق چی به عنوان افرفست سوزیو